Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Damla bir müddət əvvəl sosial şəbəkədə paylaşdığı fotoya görə tənqid edilmişdi. Axşam Az xəbər verir ki, sənətçi qolunu kəsərək onun adını yazan prestijkarının fotosunu yayınlamışdı. Damla bugün həmin fanatı ilə görüşüb. O görüşdən videonu Instagram hesabında paylaşıb.